Salam kanalımızın izləyiciləri, hər vaxtınız xeyir olsun. Bu gün Abşeron rayonu Masazır qəsəbəsində tam yaşayışlı bir ərazidə, geniş bir küçədə, səssiz bir küçədə yerləşən məktəbin 100 metrliyində, marşrutun isə, metro işləyən marşrutun isə maksimum 50-60 metrliyində yerləşən ümumilikdə 2 mərtəbə, 4 otaq, gözəl, mükəmməl bir evimiz satışa çıxıb. Həyətimizin hər iki hissəsində yaşıllıq salınıb, yəni yer nəzərdə tutulub, həyət tam daşlarla düzlənib, kanalizasiya mərkəzidir. Evimiz paket kupçadır, yəni sənədi paket kupçadır, dövlət ipotekasında yararlı bir evdir. Sağ, sol və arxa hissəsində boş ərazisi də qalır. Evlər arası məsafə qorunub, zirzəmi arxa hissədən də girişi. Evimiz keyfiyyətlə tikilmiş bir evdir, orta mərtəbələr arası beton monolitdir. Qonaq otağına fikir verin, yəni həqiqətən çox geniş və böyük otaqdır. Pəncərəsi də öz həyətinə baxır. Birinci mərtəbədəki sanitar qovşağı və hamamı. Mətbəxi göstərək, döşəməsi istifoldur, pəncərəsinin qarşısı açıqdır. Baxın ikinci mərtəbəyə. Pilləkən də yer olur. Təkrar edeyim, mərtəbələr arası beton monolitdir. Ev həqiqətən keyfiyyətlə tikilmiş bir evdir. Yəni bugünkü gündə normal, münasib bir qiymətə təklif olunur yerləşdiyi əraziyə görə. İkinci mərtəbədəki sanitar qovşağı və hamamı. İkinci mərtəbədəki otaqlardan biri. Otaqlardan ikincisi. Və sonuncu üçüncü otaq pəncərəsi öz həyətinə baxır. Otaqların hər biri normal, geniş otaqlardır. İkinci mərtəbədə eyvan sahəsinin çıxışı da var. Yəni tam yaşayışlı bir ərazidir. Sakit, səssiz bir ərazidə yerləşir evimiz. Məktəb sağ tərəfdə yerləşir, marşrut isə sol tərəfdə. Təkrar edeyim, evimiz paket kupçalı evdir, dövlət ipotekasına yararlıdır. 2,5 sotda inşa olunub evimiz. Qiymət 110 minə təklif olunur. İnşallah real alıcılara indirim olunacaq. Sağ olun, kanalımıza dəstək olmağı unutmayın ki, belə gözəl ev və mənzillər sizin də qarşınıza çıxsın. Sizin də satdıq mülkləriniz varsa bizimlə əlaqə saxlayın, tez bir zamanda satışına köməklik edək.